Valideynlər övladları ilə bağlı sosial mediada paylaşım edərkən uşaqların təhlükəsizliyi baxımından nələrə diqqət etməlidirlər? Fərdi məlumatların paylaşılması. Sosial mediada övladınızın oxuduğu yer, yaşadığı ünvan və tez-tez getdiyi yerlər barədə məlumat vermək təhlükəlidir. Geolokasiyanın aktiv edilməsi. Sosial mediada video, foto paylaşarkən coğrafi məkan, yəni geolokasiyanı aktiv etmək tövsiyə olunmur. Razılığın alınması. Yaş kateqoriyasından asılı olmayaraq, övladınızla bağlı paylaşım edərkən məsləhətləşmək və razılığın alınması əhəmiyyətlidir. Şübhəli halların bildirilməsi. Övladınızla bağlı paylaşım edərkən icazəsiz şəkildə fotolar götürülübsə və ya təhlükəli insanların maraq dairəsinə düşübsə, bu halda müvafiq sosial media hesablarına və hüquq mühafizə orqanlarına məlumat verilməlidir. Sosial mediada övladınızın təhlükəsizliyini və məxfiliyini qorumaq valideynlərin əsas vəzifələrindən biridir. Paylaşımların mümkün risklərini qiymətləndirmək və lazımi təhlükəsizlik tədbirlərini görmək atılacaq ən vacib addımlardandır.